Bu son günler müzakere olunan ideya, yani güya böyle bir pazarlık gedir Ukrayna ile Rusya arasında ve böyle danışıklar gedir ki, demeli danışıkların merkezinde hansı ideya dayanır? Rusya işgal ettiği Ukrayna arazileri üzerinde nezareti saxlayır. Əvəzində Ukrayna'nın diğer hissesine NATO'ya koşulmak ve ekvivalent təhlükəsizlik zəmanətləri almaq hüququ verilir. Ve bunu Qərbi Almanya ile müqayisə edirlər. O vaxtın Rus müharibəsi ile müqayisə edilmedi. Bu variant, yani avanturadır, yoxsa reallıqdır, gerçəklikdir? Bunlar hamısı avantüradır. Bu çünkü NATO'nun yeni baş katibi dedi ki, Ukrayna'nın təhlükəsizliyi məsələsi Avropanın təhlükəsizliyi məsələsidir. Yani Rusya geldi Ukrayna'nın Qaradəniz. Qaradəniz Rusya'nın Ukrayna'nın baxın hansı ərazilərini tutur? Qaradəniz'de sərhəd ərazilərini. Qaradəniz döndürür Rus dənizi. Buna Avropa icazə verər, razılıq verər. Veya sen dediğin gibi Ukrayna'nın arazinin böyük bir hissəsini Rusya kopardığından Böyük sonra bir hissəsində 5'te 1'i hazırda faktiki işgal olunub. Ne olsun, bizim de arazimizin 20% işgal olmuştur. Təxminən eyni durumdur. Yani bizim Veya da 2. Dünya Müharibəsində Rusya arazisinin 50% işgal olmuştur Almanlar tarafından. 4 ilde işgal altında kalır. Ne olsun? İndi bir ölkənin arazinin bir hissəsi və da tam arazi işgal olunub demək ki, xalq əlin qolunu uzadıb ölməlidir. Hala bu xəmir çox su aparacaq. Siz Avropanı dediniz, ama faktiki bu Demokratlar Partiyasından prezidentliyə namizəd Kamala Harris və Trump'la müqayisədə hazırda son sorularda 1-2% öndədir. Ukraynanın NATO'ya daxil olmasını dəstəkləyib, dəstəkləməyəcəyi ilə bağlı sonra da yəni bir mənalı cavab vermədi və bildirdi ki, bütün bunlar nə vaxtsa qərar verəcəyimiz məsələlər deyil. Kardeşim, NATO'nun baş katibi deyir ki, Ukrayna'nın yeri NATO'dur. Yeni baş katibi deyir ki, Rutte dedi ki, Ukrayna'nın yeri NATO'dur. Tabi bundan artık Amerika'da, eğer Amerika'nın razılaşmadan NATO'nun baş katibi deyir ki, Ukrayna'nın yeri, vacib de Amerika bu sözü desin. NATO'nun baş katibi dedi ki, Ukrayna'nın yeri NATO'dur. Ve özü de birinci sefer Ukrayna elədi. Ve dedi ki, biz Ukrayna'ya lazım olan bütün kömək edəcəyik ve imkan vermədik ki, Rusya Ukrayna'ya qalib gəlsin. Vəssalam. Bir çox yani mötəbər etibarlı kaynaklar iddia edir ki, Rusiya-Ukrayna müharibəsində yani bu ilin sonuna kadar artık hərbi faza bitəcək. Qətiyyən. Siz razı değilsiniz. Qətiyyən bitmiyəcək. Bu il heç bir aydınlıq gəlməyəcək münasibətlərə. Nəyə əsasən deyilir? Bu ilin axırı. Biz siz müəyyən bir prognoz verəndə. Hansı danışıqlar gəlir? Və son günlər bu dediyim bazarlıq. Bu danışığın buna nə var? Yani, qardaşım, bu danışığın məsələyə nədir? Bu da bilməli ki, bu müharibə niyə uzanır? Niyə Qərb Rusiyanı dərhal məğlub eləmək istəmir? Və yaxud da Ukraynanı məğlub vəziyyətə salmaq istəmir? Bu sualı cavab tapandan sonra birazcık müharibə nə vaxt qurtaracaq? Boş-boş söhbətlərdir, proqnozlardır. O müəyyən qüvvələri gözləmə mövqeyində sən, aha, yəqin ki, yanvarda qurtarar, orada qurtarar, burada qurtarar. Elə Putin də dedi ki, biz 2 günə tutacaq ki, 3-cü gün hərbi para keçib qayıdacaq Moskvaya. Ad gününü 3-cü dəfədir ki, müharibə şəraitinə keçirdir. Ama aynı zamanda Avropa İttifaqının Xarici İşlər ve Təhlükəsizlik Siyasəti üzrə Ali Nümayəndəsi Josep Borrell çox maraqlı bir açıqlama verir ki, Qərbin Ukraynaya yardımı olmasaydı münaqişə 15 günə bitəcəkdi. Bir günə bitəcəkdi. Əlbət. Və Qərb gəlib Ukraynanın əlindən nüvə başlıqlarının alandan bilinir ki, artıq Ukrayna tam tək silah olub da. Artıq Ukraynanın həmin rəhbərliyinin bir ağılsızlığı idi. Yəni qlobal böyük ağıl. Yox, əksinə baxsan nüvə başlıqlarının bütün dövlətlərdən yığışdırmaq lazımdır. Çünki bu birinci növbədə elə həmin dövlətlərin özünün də maraqlarına ziddir. Çox təhlükəli bir silahdır. Ukraynada da o vaxtı dövlət yox idi. Təzə dövlət əmələ gəldi. Müəyyən qüvvələrin əlinə keçə bilərdi. Müəyyən başqa axmaq hərəkətlər ola bilərdi. Hə, normal, amma orada axı 3 dövlət, 4 dövlət də Ukraynanın müstəqilliyindən təminat verir. Bax, onlar öz vəzifələrini yerinə yetirmədilər. Amerikadır, Fransadır, Rusiyadır. Öz üzərinə götürüb öhdəliyə yerinə yetirmədilər. O nüvə başlığının alması müqabilində. O Budapeşt memorandumu ilə bağlı. Aldatdılar da Ukraynanı. Mən aldatma deyə bilmərəm. Öz onlar doğrudan da Ukrayna dedi beləncə. Sonradan yerini yetirilmirsə Sərdar bəy, deməli orada aldadılma elementi. Yox, yer aldatmaq başqa şeydir. Yerinə yetirilməmə, məsələn, siyasət dəyişib, məqsəd dəyişib. Dedim axı, əksinə baxsan Ukrayna Rusiya müharibəsində məqsəd Rusiyanı çötürməkdir. Yadınıza gəlir. Putin dedi ki, biz Ukrayna hücum eləməyəcək. Amerika dedi eləyəcək. Sonra hücum elədi. Sonra nə dedi Rusiya? Dedi ki, bizi təhrik elədilər. Niye təhrik elədilər? Rusiyanı niye Ukraynanın müharibəyə təhrik elədilər? O cümlədən Ukraynanın özünü də Rusiyanın müharibəyə təhrik elədilər. Niye təhrik elədilər?
Ha, bu suala cevap vermek lazımdı. Putin bu suala cevap verir ki, Rusya niye tahrik olur bu muharibaya? Ece tahrik olursa niye muharibadan çıkmır? Başa düştün ki, seni tahrik edildiler, yanlış bir adım attın. Bilirsiniz, asıl mağlup kimdi? O yere yıkılıp sonra yerden kalkmayandı mağlup. Yoksa yere yıkılıp yerden kalkana biz mağlup diyebilmərik. Siz deyirsiniz ki, nüvə başlıqları təhlükəlidir. Mən razı anda təhlükəlidirsə, ya hamı da, heç kim də olmamalıdır, ya da hamı da olmalıdır. Nu, təbii ki, heç kəs də olmamalıdır, Amerikada daxil olmalıdır. Ama nə, sən bu silahı atmayacaqsansa, bu qədər nüvə başlığı niyə toplayıbsan? Təcir deyirdi ki, nüvə başlığı bir dövlətin təhlükəsinin qarantıdır. Kimdə nüvə başlığı, ki, sonra deməsəm, Şimali Koreyada nüvə başlığı olmasa, çoxdan Şimali Koreya yox idi, birləşmişdi Koreya. Amma nüvə başlığı olduğuna görə, o da bir nəhək təhdid. Hətta indi mətbuatda var, Şimali Koreyanın prezidenti deyir ki, mən Koreyanı dünyanın ən nəhək nüvə dövlətinə çevirmək fikrim var və bütün ölkə iqtisadiyyatının da yeni başlıqların istehsalına yönəldi. Nüvə başlığının məqsədi budur, dünyaya meydan oxumaq və xarici təhlükələrdən bir dəfəlik qurtarmaq. Mən niyə deyirəm ki, əgər Qərb Ukraynaya doğrudan da ciddi dəstək vermək istəyirsə, nüvə başlığının qaytarsın və baxaq görək, Rusiya nə ilə təhdid edəcək Ukraynanı. Sədə bəy, çox sağ olun, mənim efirimizi izləyəm. Siz də sağ olun. Mənə kifayət qədər də... Dəfə əvvəzin çıxarırsa, lazım olsa efir vaxtını uzadar. Amma bugün üçün efir vaxtımız başa çatdı. Təşəkkür edirəm, Sərdar bəy, sizə də. Sizə də hörmətli Hürriyyət TV tamaşaçılarına da